Salamlıyorum herkese. Nelerin şahidi olduk. Neler gördük. Kimler itirmedik. Gör ne kadar şehit verdik. Ne kadar gazimiz, dövüşçümüz, vitranımız var bizim. Allah her birimize sabır versin. Biz muharebe istemiyoruz. Karşı taraf. Karşı taraf dayanmıyor. Karşı taraf muharebe istiyor. Karşı taraf muharebe istiyor. Düşman ki düşman hısletinden el çekmir. Düşman öz hısletinden el çekmir. Öten gece 3 polis emektaşı yol kazasında 4'ü ise minaya düşerek helak olur. Lentas minaya düşen polis emektaşlarıyla bağlı teferruatlar elde edib. Xəbərlər əldə edib. Məlum olub ki, ötən gecə Əhmədbəyli Füzuli Şuşa yolunun Xocavənd rayonundan keçən 58-ci kilometrliyində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin əməkdaşlarının öldürülməsi ilə nəticələnmiş terror hadisəsi baş verdi. Əraziyə gedən polis əməkdaşları burada təvəllüdləri göstərilib. Cavandılar. Hər birisi. 1994-cü il təvəllüdlü Cəmalzadə Asim Knyazoğlu, 1987-ci il təvəllüdlü Şirinov Ramil Arifoğlu, 1991-ci il təvəllüdlü Mahmudov Seymur Elsəvəroğlu və 1998-ci il təvəllüdlü Zamanov Xəzər Azər oğlu ermənilərin yerləşdirdiyi artıq məlumatlıyıq ki, düşmən, o düşmən bizə aid olan torpaqlarda minalar bastırıblar. Biz, onlar bunu birinci Qarabağ müharibəsində də etmişdilər, ikinci Qarabağ müharibəsində də etdilər və biz onlardan dəfələrlə minalanmış yerlərin xəritəsini istədik. Vermədilər bizə. Halbuki müharibənin öz qanunları var. Müharibədən sonra mütləq o xəritə bizə təqdim olunmalı idi. Yenə də deyirəm, düşmən düşməndir. Və onlar minaya düşərək həlak olublar. Biraz həyəcanlandım, açıqı. Həyəcanlandım, çox həyəcanlandım. Mən özümü buna şəhid olan oğullarımızın, yiğidlərimizin, analarının yerinə qoyuram. Çox böyük dərddir. Çox böyük dərddir. Nə deyək? Düşmənə nə deyək? Düşmənə nə deyək? Hər şey deyirik. Düşmən düşməndir. Məndən bu qədər. Sarı səfra bahadırdım.